Qarşıdan yeni təqvim ili gəlir, 2023-cü il. Çox da sual verirlər ki, bu bayram bizim bayramdır, kimin bayramıdır? Təbii ki, bizim deyəndə müsəlmanlar nəzərdə tutulursa, bu İslam bayramı deyil. Amma bir yeni il təqvimi kimi gələn yeni təqvim ilini insan qarşılayırsa, bir-birinə təbrik deyirsə ki, gələn ilin mübarək olsun, yeni ilin mübarək olsun. Burada heç bir qəbahət yoxdur. Yəni araşdıra bilərsiniz, baxa bilərsiniz. Burada bir qəbahət yoxdur. İnsan bir-birini təbrik eləsin, bir-birinin evinə ziyarətə getsin. Yəni yeni il təqvim ili kimi 31 dekabr həm də dünya Azərbaycanlılarının həmrəylik günüdür. Bayramlaşmaq, təbrik eləmək, ya süfrə açıb süfrədə oturub çörək yemək, bir-birini ziyarət eləməyin heç bir qəbahəti yoxdur və bu günlər fürsətdir ki, adam bir il axır bu təqvimlə yaşayırıq və bu bir il ərzində elədiyimiz əməlləri təftiş eləyək, lap elə həmin o gecə başqa şadlıqlarla halal şadlıq ki, yəni ziyarətdir, süfrədir, onunla yanaşı bir-iki rükət adam namaz da qılar, Allahdan keçmişi üçün bağışlanmaq da istəyər. Çalışın hər bir həyatınızda hadisəyə bir mənəvi rəng də qatın. Bunu kiçiklərə, cavanlara deyirəm. Sizin hamınızı da qarşı